Sağa baxsanız Türk dünyasının dünəni, bugünü və gələcəyi adlı simpozium keçirilir. Simpoziumda Türk dilli dövlətlərin əməkdaşları, daha doğrusu Qazaxıstan, Özbəkistan, Türkmənistan, Türkiyədən olan və Macaristandan olan nümayəndə heyətləri və millət vəkilləri iştirak edir. O cümlədən Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağcı da simpoziuma katılıb. Qeyd edim ki, simpozium iki hissədən ibarətdir. Açılış hissəsi hal-hazırda açılış hissəsi gedir və digər panellərdən ikinci hissə olan panel hissəsindən ibarətdir ki, panel hissəsində də bir çox mövzular müzakirə olunacaq. Bu mövzular ilk olaraq Türk dilli dövlətlərin müstəqilliklərinin 30-cu il dövründə parlamentinin haqqında olacaq. İkinci Qarabağda Azərbaycanın qazandığı böyük zəfər və nəhayət üçüncü mövzu Türkiyə Böyük Millət Məclisinin 100-cü il dönümü münasibətilə müzakirələr aparacaq. Qeyd edək ki, hal-hazırda millət vəkilləri həmin türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv olan dövlətlərin nümayəndələri çıxış edir. Açılışı isə Nizami Cəfərov etdi və simpozium saat 19-a qədər davam edəcək. Reala baxın, realda qalın. Yes.